Hörmətli izləyicilər, uzun bir fasilədən sonra gördüyünüz kimi yeni loqo ilə yenidən qarşınızdayım. Bu dəfə sizə Excel-də fayl menyusundan danışmaq istəyirəm. Menyuya keçmək üçün Excel faylında fayl düyməsinə basırsınız və yaxud Alt+F düymələrindən istifadə edirsiniz. Fayl menyusunun bir neçə funksiyaları var. Info. Burada açılmış Excel səhifəsi haqqında ümumi məlumat yer alır. New. Burada hansı tip faylın açılması üçün seçimlər təklif olunur. Sadə Excel faylı üçün Blank Workbook seçilir. Open. Bir neçə müddət öncə açılmış və yaddaşda qalan Excel faylları əks olunur. İstənilən bir faylın üzərində bastıqda həmin fayl açılmış olur. Save və Save As faylın yaddaşa verilməsi, Print onu çap etmək üçündür. Account Alt menyusunda istifadəçi məlumatları yer alır və Excel proqramının versiyası və digər xüsusiyyətləri göstərilir. Gördüyünüz kimi, məndə Excel 2013-cü il versiyasıdır. Burada səhifənin arxa fonunu dəyişmək imkanı vardır. Müəyyən seçimlər var və hər dəfə mən bunu bastıqca ekranda sağ, yuxarı, küncdə arxa fon dəyişilir. Fayl menyusunun ən vacib Alt menyusu Options hissəsidir və Options hissəsi barədə daha ətraflı danışmaq istəyirəm. Options Alt menyusu özü də bir neçə menyudan ibarətdir. General hissəyə nəzər salaq. Burada əsas hissələrdən biri default olaraq font və font ölçüsünün təyin edilməsidir. Yəni, hər yeni Excel faylı açdıqda və xanalara nəsə yazdıqda avtomatik həmin ölçülü şriflə yazılacaq. Burada siz həm fontun özünü, həm də onun ölçüsünü seçə bilərsiniz. Include this many sheets. O deməkdir ki, hər fayl açıldıqda qeyd olunan qədər boş səhifə yaranacaqdır. Yəni, biz bura 3 əlavə edib və OK düyməsini vursa, yeni, burada görürsünüz, sheet, cəmi bir səhifə var. Yeni bir Excel yaratdığında artıq 3 yeni səhifə yaranır. Mən yenidən Options hissəyə qayıdıram. Burada bunu təzədən bir olaraq qeyd edirəm. Formula hissəyə nəzər salaq. Formula hissədə əsas diqqət yetirməli olan məqam mütləq Workbook Calculation hissədə avtomatik seçilməsidir. O deməkdir ki, Excel faylımızda formullar varsa, o həmin faylı yenidən açdıqda formullar avtomatik olaraq hesablanacaqdır. Bu hissədə R1, C1 Reference Style. Gəlin yoxlayaq. Məndə bu hissə unchecked-dir. Həmin hissəni check etdikdə və OK bastıqda yeni bir Excel səhifəsi yaradıram. Gördüyünüz kimi burada sütunlar və sətirlər dəyişdi. Yəni, belə deyək, əgər mən həmişə öyrəşdiyimiz A1 xanasında dayansa, bu dəfə onun ünvanı R1, C1 kimi göstərilir. Burada da eyni qayda ilə ünvanı nəzər yetirsək, R2, C2 kimi qeyd olunur. O deməkdir ki, R əslində row sözündən götürülüb, C column sözündən götürülüb, sütun deməkdir. Yəni, ikinci sütunun ikinci sətrindəyəm. Bunu dəyişmək üçün yenə Options və bu hissədə uncheck edib OK bassam, yenidən məndə column olaraq ingilis əlifbasının hərfləri gəlir. OK. Formula hissədə əsas bulardı və Error Checking Rules, o deməkdir ki, bizim formullarımızda hər hansı bir səhv verdikdə həmin o səhvləri
göstərsin. Proofing isə daha çox yazılış qaydaları ilə əlaqədardır və burada heç bir dəyişikliyə ehtiyac yoxdur. Safe isə Excel faylın yaddaşa verilmə qaydalarını təyin edir. Yəni, bu mənim avtomatik yaddaşa verdikdə fayl formatındır. Mən bunu dəyişənə bilərəm. Save after recover information every 5 minutes. Siz bu müddəti artıra da bilərsiniz, azalda da bilərsiniz. Bu deməkdir ki, kompüterlə nəsə baş verdikdə və qəfildən kompüter söndükdə Excel faylı bağlandıqda avtomatik olaraq Excel faylı bərpa olunsun. Və bərpa olunmuş fayl burada ünvanı qeyd edə bilərsiniz ki, sizdə kompüterdə hansı qurluqda yerləşsin. Disable after recover. Bu o deməkdir ki, əgər mən bunu çək etdikdə və burada Excel faylından açıq olan Excel faylını seçdikdə, məhz həmin Excel faylı üçün auto bərpanı bir müddətlik disable, yəni deaktivləşdirir. Language isə yenə də bildiyim kimi dəyişikliyə ehtiyac yoxdur, çünki Excel faylının istifadə etdiyi dildən bəhs edib, bir də avtomatik olaraq ingilis dilidir. Və fayl menyusunun ən geniş və ən ətraflı menyusu Advanced hissədir. Bu haqda gəlin bir az geniş məlumat verək.